Fail forması diyor, üç forma diye birbirine çok oxşayan formalar var. Testinizdə düşəcək. Xüsusilə tahmin testinde onunla rastlaşmıştım. Biri used to, ikincisi be used to, üçüncüsü get used to formalarıdır ki. Bunlar da failin forması kimi, failin dəyişən, zamanlarda dəyişən formaları kimi başa düşülə bilər. Bunların hərəsinin özünə görə mənaları var. Siz onu cümlə daxilində işlətmək için, yəni çaşmayasınız, qarışdırmayasınız deyə biz ayrıca bunu başa salaq sizə. Used to keçmiş zamanda vərdiş halını alıb, amma hal-hazırda onu kəsmisən, dayandırmışsan, təcrübmüsən onu. Məsələn, deyirsən ki, mən uşaq vaxtı piyano çalardım. Bunu artık uşaq vaxtı eləmişsən, hal-hazırda eləmişsən, vaxtın yoxdur, dayandırmışsan. Bunu belə verək də, I used to play piano. The piano. 7-ci sinifdə buldum. Hə, biz fəilin içərisində keçmiş sadə zamanda da buna yenə toxunacaq. Burada used to ifadəsindən sonra fəil hansı formadadır? Sadə formadadır. Play kimi qalır, o yadızda qalır. Məstər formasında. Bəli, məstər yox, məstər to ilə olan formadır. To, mag, match deməkdir ingilis dilində. Play, oyna, əmr formasıdır əslində. Bare infinitivdir, yəni heç bir şəkilçisi olmayan. Bare, belə deyilsin, çılpaq mənasını verir və çılpaq deyil. Heç nə yan yörəsində yoxdur. To onun məstərini yaradır. İkincisi, be used to və get used to. İkisi də öyrəşmək, alışmaq mənasını verir. Amma bunlar ikisindən sonra da ya isim gələ bilər, ya da ing qəbul eləmiş fiil gələ bilər. Yəni, reading, playing, going formasında ola bilər fiillər. To be fiilinin formaları zamanlara göre değişecek. Yani fikri ve indiki zamanda ifade edilsensə, mən səsə öyrəşirəm deyilsensə, I am used to noise. Bu adi forma, yani to be fiilinin indiki zaman formasından istifadə elədim. I am-dən işlənir, she, he, it is-dən işlənir, qalan şəxslər də be, used, are işlənir. To be fiilinin daxilində bunu keçmişik. Get forması da, əgər cümlə keçmiş zamandadırsa, get əvəzinə got deyirsən, bitmiş zamandadırsa, have got, has got, had got formasında cümlədə işlənir. Bax, burada I am used to noise bu ifadədən sonra noise işlənibsə, nəyə aid idi? İsim kimi işlətmişəm. Bir də var, deyim ki, noising. Noising olmaz axı, noise isimdir, ismə ing artırmaq olmaz. Bir de var deyim ki, mən piano çalmağa alışıram, yəni barmaqlarım alışır. Onda isə deyəcəm, yuxarı istəmişsini, I am getting used to playing the piano. O da bu formada. ING qəbul eləmiş fail formasıdır. Testlərdə sizə verəcək to be used to-dan sonra elə variant olacaq play şəklində verəcək, elə variant olacaq played şəklində verəcək. Siz düzgünün ing-lə götürəcəksiniz.